Salam dostlar, kanalıma xoş geldiniz. Bu videoda mən hər kəstə alınna biləcək bir simidin reseptini paylaşıram. Deməli bizə lazım olan ərzaqlar: 1 xörək qaşığı quru maya, 2 xörək qaşığı təpələnmə şəkər, Təxmini burda 300-350 milli ilıq su gedəcək bu xəmirə. Deməli, üzərinə bir stəkanın yarısına su əlavə edirəm ki, maya həll olunsun. Maya tam həll olundandan sonra içərinə 50 milli duruyaq, bitki yağı və 1 yarım çay yarım xörək qaşığı duz əlavə edirəm. Yəni 1 çay qaşığı qarışdırıram ki, həll olunsun duz da, şəkər də. Qalan suyu tökürəm, yəni qıraqda yenə qalıbdı su. Və 4 stəkan yarım unu ələnmişəm. Əlavə edirəm. Həm unu, həm də ə, artıq qalan suyu. Məndə 350 ml ilıq su getdi xəmirə. Bu cür yumşaq xəmir alınır. Üzərinə stretch örtük qoyuram yarım saatın acmağa. Xəmirim acdı və xəmiri 10 bərabər hissəyə bölürəm. Burada bizə 1 stəkan ə qovrulmuş küncüt, yəni süsəm lazım olacaqdı və 1 xörək qaşığı bəhməz. Sobanı da 190-180, mən 200 dərəcədə bişirəcəm. Gördünüz kimi 10 dənə bərabər hissəyə böldüm və daha sonra xəmləri bucur yağlı qabda bucür elədim və üzərinə yağ sürüb streçlə örttüm ki 10 dəqiqə içində özünə gəlsin. Daha sonra bu şəkildə xəmiri edirəm. Təxmini 50 santimetr uzunluğundadır. Mən videonun açıqlama hissəsində bütün ərzaqları sırayla yazacam. Nəsə aydın olmasa, orada baxa bilərsiniz. Bu şəkildə xəmlərin hamısını edirəm və yağlı kağızın üzərinə qoyuram. Şobanı da yaddan çıxartmayın, əvvəlcədən isinməyə. Xəmlər hamısı hazırdır. İndi isə xəmləri batırmağa bizə bəhməzli su lazımdır. Deməli 1 xörək qaşığı bəhməzə 3 xörək qaşığı ilıq su əlavə edirəm və qarışdırıram. Bir-bir xəmləri bəhməzli suya batırıb üstünü küncütlə örtürəm. Budur əziz izləyicilərim, artıq ə, simitlərim bişdi. Gördüyünüz kimi üzü hırt-hırt, hələ ki istidi, içəri isə içərsə yumuşaq. Bu cür qəşəng simitlərim alındı. Əziz izləyicilərim, videonu bəyəndinizsə, like atmağı və abunə olmağı da unutmayın. Bəyəndinizsə, tanışlarınızla, dostlarınızla paylaşmağı da Unutmayın. İzlediğiniz için teşekkür. Ruziniz bol, süfrələriniz hər zaman açıq olsun. Yeni videolarımı gözleyin. Hələlik.